Hər vaxtınız xeyir, gözəli qızlarım. Bugünkü möcüzə həmləmləmimən istərim sizi təanış edim. Rasima xanım 9 il gündən əvvəl yanıma gəlib müraciət edib. 3 il sonsuzluqdan əziyyət çəkirdi. Qarmonal problem idi, folikul yetişi partlamırdı. Ən əsası orlar xüsusi də bağlı idi. Müalicəmiz bizim biri ilə yaxın olub. Müalicə nəticəsində folikullara da normal saldaqar hormonları da, borları da, orlar yoxp edən boruna açabildim. Bir borunu açdıq. Səf eləmirəm solu. Evet. Solu. Sol borunu açdıq. Bir də nə oğlumuz var. Hal-hazırda 8 yaşdadır. Macenətçəsində oldu. Sonra 8 il keçəndən sonra bir də gəldirəsimə xanım bir kurs Macenətçəsində həmlə qaldı və hal-hazırda baxaq. Balacamız üşə böyüyüb. Tak 11-12 FT uyğun həmləliyimiz var. Türpələcəyik. Sizi təbrik edirəm. Sağ olun Əfrin xanım. Hər şey sizin sayənizdə oldu. Birinci oğlum da birinci hamiləliyimdə ki, problem olmuşdu. 9 ildən sonra sizi tanıdım. Eee, birinci hamiləliyimdə borularım bağlı idi, fəlikonun partlanmırdı. Eee, Ə çox sağ olun. Bir boru ilə yenə yəni, hamilə qaldım. Yəni ümidim yox idi. Çox sağ olun. Göydə Allah, yerdə sizin sayənizdə. Yəni birinci oğlum siz əməliyyat olun elətdiniz. Sizin sayənizdə e. e, bir kursla da ikinci hamiləliyim e, müalicələdiniz. İkinci hamiləliyə e. E, davam edirəm sizin sayənizdə. E. Çox sağ olun. Allah sizdən razı olsun. E, çox sağ olun. Sizdən çox razıyam. Yaxşı sizi tanımışam siz çox sevirəm. Çox sağ olun. Sağ olun. Bəli, möcüzə həmləmləmdən biri borular bağlı idi. Əlbəttə, bizdə əməliyyat törüstü var idi. İmkan olmamışdı. Yadınızdadır, hə. rəsim xanım demişdi, əməliyyat lazımdı. Amma malcəyə nəticəsində ki, çoxlu birgə hə. qəzet biri ilə yaxın malcəmiz oldu. Boru açıldı oğlumuz oldu. 8 yaşı var indidə inşallah qızınız